Qafqazda təhlükəsizlik və ya istənilən qeyri-müəyyənlik bütün regionun təhlükəsizliyinə təsir edir. Bu sözləri İran Xarici İşlər Nazirliyinin sözçüsü Nasir Kənani NATO-nun İranın şimal sərhədlərindəki hərəkətləri ilə bağlı danışarkən deyib. Cənubi Qafqazda təhlükəsizlik İranın ən mühüm prioritetlərindən biridir. Xarici qüvvələrin mövcudluğu sülh və təhlükəsizliyə kömək etməyəcək və militarizmi gücləndirməyə yönəlmiş istənilən yanaşma regionda təhlükəsizlik vəziyyətini çətinləşdirəcək və sülh prosesinə zərər verəcək. İran belə bir yanaşmanı qəbul etmir, o bildirib. Qeyd edək ki, Azərbaycana qarşı saxta bəhanələrlə sərt ifadələr işlədib. Sərhədlərimizə ordu toplayan və iki dəfə ardıcıl sərhədimiz önündə təlim keçən İran, şimal sərhədlərində faktiki olaraq NATO qüvvələri soxan Ermənistana birbaşa söz deməyə cəsarət etmir. Tehranın bütün prinsiplərini və qırmızı xətlərini elədən elə, belədən belə kötanlayan İravana yalnız sülhə zərər verəcək kimi ümumi xəbərdarlığını çatdırır. Əksinə, Fransa başda olmaqla Avropa ölkələri ilə Ermənistanda Azərbaycana qarşı birgə çalışır.